Orucan Gazi, Orucan Gazi sizin marketle bağlı bizim problemlerimiz olmuştu. Bizim indi 30% işimizi hala edilir, 70% da söz verirler ki, hala olmayacak. Yeni yönetimden de razı etmeyiz. Problem nədir? Problem Seymur Talıbov bizim nəyimiz var idi, əlimizdən almışdı. Yeni yönətim sağ olsun, gələndən sonra bizim 30% işimizə həll olur. Yani necə almışdı əlinizdə? Zorla. Zorla. Necə zorla? Zorla elə bir gecə mənə atmışlar eşiyə. Bütün nə malını, evimizi, eşimizi, hər şeyimizi almışlar, maşınlarımızı almışlar. Təzə bir maşınımız birimi qaytardılar, iki maşınımız qalıb. Sizə necə təzik göstərmişsə, polislərmi, yoxsa polislə, türmə ilə, mənə apaq türməyə də qalmışdı. 22 gün işkəncələr vermişdi. Bu, əsas bu baş rollarda iştirak edən Həsən Əhmədov idi. Onda təbii ki, Seymur Talıbov göstəriş vermişdi. Neçə ilə yaratmışdınız? 2018-də. Mənə Bakıda hətta bura gətiriblər, aeroportdan düşəndə mənə əlimə kondol vurub göndəriblər içəri. 22 gün dayanmadan içəri mənə işkəncə veriblər ki, Seymur Talıbovun adını çəkmirsən. Sizi helənizi bağışlayacaq. Ondan sonra bu proseslər başlayanda, tez məni çağırdılar, üç evini verdilər. Bir hələ Alman aptekimiz qalır. Sizin marketin içərisi dolu malımız qalır. Düz 1 milyon 640 min bu adam bizə zərər verir. Bir də Nivanı da tez gətirdilər, verdilər. Onu da gətirməyin səbəbi oldu ki, tex pasport özümdə idi. Dedim ki, bunu mən şikayət edəcəm. Tez gətirdilər, verdilər özümə. Yəni gətirdilər deyəndə kim gətirdilər? Bunun bir bacanağı var, Hümmət. Badamlıca budur müdür. O dedi ki, getdək təfada şikayətimi geri götür. Biz sizin işimizi hamısını əl eləyəcəyik. Amma bir qismini əl eləyəcəyik. Bir qismini əl eləyəcəyik. Bir qismini. Yəni siz indi əlinizdə bütün sənətlər, rəsmi qurumlara təqdim eləmişsiniz? Eləmişik, detektiv eləmişik. Şikayətimizi eləmişik. Amma şikayəti geri götürdüyünüzə görə geri götürməmişik. Yox, yaranan. Bunlar yani öz malımızı, öz mülkümüzü bunlar həm kirə verə-verə, marketdə işləyə-işləyə bizim malımızın hamısını qəsb eləmişlər. Bir marketdə söhbət gedir. Bir marketdə sizin market, bir də mənim çox yerim. Yəni şəbəkədir, yoxsa bir market? Yox, bir dənə market idi, böyük market idi, 670 kvadrat idi. Mən məhəllə market var idi. Mən hamısına kirə vermişdi. Bunlar bir qəpik bizə pul verməmişlər. Bir gecə mədirlə həm 10 min kira alırdılar, həm də 50-50 də qazanc alırdılar. Deyirdi ki, bunu verməzəm. Mənim atamın ətriyyatı olur, 185 min manatlıq orada ətriyyat. Gəldi bu Seymur Talıbovun sürücüsü, dedi Seymur Talıbov, deyir ki, mən bura şəriyəm. Dedi, bu nasıl nətər olan bir şeydir, dedi, yox. Neçə il davam elədi? Bu 3 il davam elədi, bir ay. Hər ay qazancımın 50%-ını verdim, bir də əlavə də kira verdim bunlara. Bunlara kira verdim, bunlar da sonra bir gecə gəldilər ki, təhvil verməm, mən dedim təhvil verməm, mal mülk mənim. Mənə dedilər ki, sən qara maskallara deyəcək, apaq döyəcəklər, ağlım başıma gələcək. Mən də burdan getdim Bakıya, başda şikayət elədim. Bunlar mənə aldatdılar. Dedilər ki, Bakı? Prezident aparatına. Mənə aldatdılar, mən gəldim bura, mənə göndərdilər. İçəri, türməyə, 22 gün dayanmadan işkəncə gördüm. Ağzımda böyüncündə bir dənə dişim də gördüm. Dayanma, hər gün işkəncəni verdilər ki, mən gedim məhkəmədə çıxım, deyim ki, bilməmişəm, bundan sonra Seymur Talıbovu şikayət eləməyəcəm. Hətta mənə Zəfər Bayramına görə, mənə amnist çıxardılar. Öndə çıxadın Seymur Talıbovu oldu ki, Seymur Talıbov sizi bağışlayır. Qeyri-rəsmi amilist. 8 ay, 28 gün hətta mənə gündə polisdə qol çəkdirirdilər. Ümumiyyətlə, bağlı xəbər var mı ki, Azərbaycan konstitusiyasına görə bunlar hətta onunla razılaşmadılar. 8 ay, 28 gün mənə polisdə hər gün qol çəkdirirdilər. Səhər, axşam. Ki, yalnız sən buradasan, getməyəsən bir yerə. Sizin kimi sahibkarlar çoxdur maşınlar? Bizim mənim kimi sahibkarlar çoxdur, çoxunda başına bu oyunları gətirdik. İndi yeni düzəndən gözləntiləriniz nədir? Yeni düzən, bu yanı böyün üçün də gedirsən ora, amını qəbul edirlər, amını yaxşı baxırlar. Yəni yeni yönətimdən çox razıyam.
milli təhlükəsizlik nazirliyinə gedirsən, şikayəti verirsən, hamının da işinə baxırlar. Mənim də işim oradadır, hamının işinə baxırlar. İnşallah bundan sonra işlərimiz düzənə düşər, yaxşı olar. İnşallah, çox sağ olun.